Her şey işte. Her bir şey. Gül kimi açıldı, gül kimi. Çekeşek tutmuşum. Neler? Sağ olam canım. Kuruzurlar, döyürler, kofe düzeldirler. Ne? Kurmağın kabuğu. Çerdeğin. Kurmağın çerdeğin de var. Kırmızısı var burada. Dikkat et ha. İki tanesinden de. İki tanesini de. Hadi o da çörek kabına yaparsın.
Bu lezzetli bu. Bu ne kadar lezzetli olmaz. Tam tut. Ballı salat. Nəvələr də gəlir. Əsəlli salat. Balam məktəbdən gəlib. Çeyrək. Görsəm. Dobla. Bütün meyveler gedir. Two, one.
Ben şu. Kırahtaya kara yerler burada biraz. Kuruzun. Götü bak. Götü şöyle bir şeyler. Sabit. Ay sağ ol.
Çok karıştırmayın da görmesin. Görmüş. Böyle güzel, böyle elan. Buna bak, buna bak. Nazır. Nova. Bak, bak, bak. Kamera. Nova. Ayrısı ulan ağzını ör. Şirəsi çıxsın. Özünə gəlsin. Bostan əkərik, sonra gəlib yiyərik. Həm kərkiləyərik, həm sen sardaq. İki dənə, iki dənə kərkil. Get görəm qızım, ay sağ ol. Onu mənə bir kum. Bunu məvi, ay sağ ol. Belə eləyəndə həm iki yumuşalcıq durursun. Buraya çərib, torpaq töküldürsün, bax. Hoş gəldin. Şalam. Şalam da var. Neyse. Hadi gel kömek dilenmesin. Geldim. Başlayacaktır ama. Çok güzel. Ben yedim. Ben yedim. Ben yedim. Uşaklar. En yeri otur. Ya oraya ya oraya. Özümüz yaxşı işləməliyik ki, uşaqlar, yaxşı məhsulumuz olsun. Allah qoysa. Nə var, kökü nə var? Kök çoxdur. Ola. Ata indi. Buradan başlayalım. Bak, bak, bak. Hem de oraya çıktı. Sen onda çeşitlilerde.
yumuşak toprak. Stolu bura qoysan, təndirə də əpək yapırıq, təndir çörəyi, ondan şor, burada pomidor, xiyar, biber, reyhan, hər şey burada bostan. Bu böyle yer əkirik, bazarda nə işimiz var? Daha bazar bulacağız. Ay, sağ ol, aferin balama. İndi bunları biz... Nətər sulamalıyıq əkən bax, mən bilən sulamalıyıq, hələmə. Sulanıb da indi istaxda yer, bu dəqiqə lazım deyil. Görsük gün çıxıbdır, quruyur, sulayar. Bu pomidor yetişənə Allah qoysa. İnşallah. Təndirə əpbək pişirəcəm, stol gətirib burada qoyarsınız. Gəl. Nə ürəyiz istəsə, alın burdan. Gözləyir. Təndir çörəyi, ondan gözəli yoxdur. Bəs yaxşı, inəyi sağıb, mən nehrə yağı düzəltsən, o vaxt düzəldir. Düzəltcəm, niyə düzəltmirəm ki? Yaxşı, söz. Başda, söz verirəm. Thank you.
Sirkəmizi də tökək, qəşək. Qəşək tutmamız olsun. Bu biberin burası sən təkin. Hı. Bu da şirin daha. Onu da badımcan əkdi. Niyə? Acın əkdi. Yox, yox. Acın əkən şeydir. Ki, hamısı acı olar. Orasında torpaq şey var, değil mi? Yox, ne olsun torpaq var. Bir məsafə lazımdır ki, şey, badımcan. Belə əkilir həmişə. Bu məsafə bəs olmaz, deyil, dolan qədər. Yox, yox. Onu badımcanı əkirsən.
Çapır çapır, çapır çapır. Vitaminler var mı sordun? Vitamindir de. Yiyin balalarım, şimdi ben al. Her şey şirin, şipşirin. Al bakalım. Hadi Allah. Sağ olun. Hep orada, kırmızı yani. Ağrıyı yaptık. Şöyle. Tamam. Bak göğe altı. Uzaylara ileride. Yedim. Ne süren bana bak. Bak. Bir bak. Tamam. Tüm meyvelerden var içinde. İnşallah hoş da geldi. Ben. Yeterdi. Ela! Hoş olsun balalarıma. Sağ ol. Zaman meyven yiyip sakin güldanı gördüm. Büyüğünle vitaminli salak hazırlayıp da size. Unuttan bırakalım. Buralım, çıkartalım.